Hamiləlik zamanı ürək bulanmasının səbəbi atadan qaynaqlanır. Atanın qaraciyəri sağlam deyilsə və çoxlu zəhərli yığılma varsa, hamilə qadın həddindən artıq ürək bulanma və qusma yaşayır. Qadınların 70%-i hamiləlik zamanı ürək bulanma və qusma ilə qarşılaşır. Bəzi qadınlar üçün bu, həm onların, həm də doğulmamış uşaqlarının həyati riskinə səbəb olur. Hiperemesis gravidarum kimi tanınan şiddətli ürək bulanma və qusma vəziyyəti hamiləliyin ilk trimestrində xəstəxanaya yerləşdirilmənin ən yayılmış səbəbidir. Nature jurnalında dərc olunan son araşdırma səbəbin GDF-15 hormonu olduğunu müəyyən edib. Bir qadının özünü necə xəstə hiss etməsi, hamilə qalmadan əvvəl bu hormonun nə qədər istehsal olunduğundan və onun bu hormonun təsirinə qarşı müqavimətindən haslıdır. Tədqiqatlar göstərir ki, qadının hamiləlik dövründə keçirdiyi ürək bulanma birbaşa plasentanın fetal hissəsi tərəfindən istehsal olunan, qana göndərilən GDF-15 miqdarı və bu hormonun ürək bulanma təsirinə nə dərəcədə həssas olması ilə bağlıdır. Plasenta atanın genetik materialı ilə yaradılır. Bu hormonun həddindən artıq ifraz olunmasında atanın genetik materialında baş verən epigenetik dəyişikliklər mühüm rol oynayır.